أليس الله بكاف عبدا. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in. Ve salatu ala rasulihil emin. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Əziz və dəyərli müsəlmanlar. Bugün tərk olunmuş vaciblər dərsləri silsiləsindən İslamda miras hüququ dərsimizin 5-ci hissəsini keçməyə çalışacaq Uca Allahın izni ilə. Əziz müsəlmanlar, bundan öncəki dərslərimizdə varislər haqqında danışdıq və dedik ki, varislər 3 növə bölünürlər. Birinci sinif varislər fərz payı alan varislərdir. İkinci sinif varislər asəbə adlandırdığımız, yəni qalıq mal alan varislərdir. Yəni fərz payı olan varislər paylarını götürdükdən sonra qalıq malı alan sinifə asəbə sinifi deyilir. Üçüncü sinif isə zul ərham dediyimiz morisin digər qohumları idi. Bunların daha doğru, daha rahat anlaşılması üçün Uca Allahın izni ilə bunları cədvəllər üzərindən izah etməyə çalışacaq. Bugün asəbə sinifindən danışmaq istəyirik. Asəbə qalıq mal alan varislərdir. Bunlar kimdir və nə şəkildə mirasdan paylarını alırlar? Bunu bir az da təfsilatlı cədvəl üzərindən izah etməyə çalışacaq. Bildiyiniz kimi asəbə dedik ki, 3 növə bölünür. Birinci növ asəbə özü-özünə asəbə olanlardır. Yəni qalıq mal alanların içərisində ilk növ olan asəbə var ki, bunlar özləri özlüyündən asəbə olublar. Heç bir kəs onları asəbəyə çevrilməyib. Həmin bu sinif ancaq morisə kişi xətti üzərindən qohum olan varislərdir. Necə ki, cədvələ baxsaq, cədvəldə görəcək ki, morisə, məsəl üçün, oğlu və onun oğlunun oğlu varisdir. Bu xətt içərisində heç bir qadın yoxdur. Moris var, oğlu var və oğlunun oğlu var. Bu xətt morisə kişi xətti üzərindən bağlanıb. Buna asəbə-bi nəfsihi deyirlər. Yəni, özü özlüyündə asəbə olanlar. Digər bir misalda baxsaq, usul xəttinə baxsaq cədvəldə, görəcək ki, morisin atası var, atasından üstə babası var və ya ulu babası var. Bu kişi xəttləri üzərindən bağlanan, morisə bağlanan varisliyə asəbə-bi nəfsihi deyilir. Ortada heç bir qadın varis yoxdur. İkinci növ asəbə bi qeyridir. Asəbə bi qeyri, yəni başqası onu asəbəyə çevrilib. Bunlar cədvəldə gördüyümüz 4 qadındır. Morisin qızı, oğlunun qızı, ata bir, ana bir bacısı, ata bir, ana ayrı bacısı. Bu 4 dənə qadın yanlarında olan qardaşları səbəbi ilə asəbə bi qeyriyə çevriliblər. Yəni, əslində qız fərz payı sahibidir. Oğlun varlığı qızı asəbəyə çevirdi. Bu asəbəyə çevrilmə prosesinə asəbə bi qeyri deyilir. Yəni, oğul qızı asəbəyə çevrildi. Eləcə də bacı fərz payı olaraq pay alır. Amma qardaşın varlığı bacını asəbəyə çevrilir. Bu səbəbdən cədvəldə göründüyü kimi 4 dənə qadın asəbə bil qeyridir. Və üçüncü növ asəbə sinifi olan asəbə mə'a qeyri, yəni birlikdə asəbə olanlar, bunlar da qız ancaq qadınların arasındadır. Buna cədvəldə necə deyirlər? Aşağıdan olanlar yandan olanları asəbə edir. Cədvəlin furu hissəsində görəcək ki, qız və oğlun qızı var. Yan hissələrdə isə doğma qardaş, bacı, ögey qardaş bacı var. Həmin o doğma bacını varisin qızı və ya oğlunun qızı asəbə mə'al qeyr edir. Yəni, qızlar qızı asəbəyə çevrilir. Məsələn, normalda morisin varisi qızdırsa, tək bir qızdırsa, mirasdan fərz payı olaraq payını götürür. Və yaxud da bacı tək qalıbsa, mirasdan fərz payı olaraq payını götürür. Amma morisin həm qızı varsa, həm də bacısı varsa, qızın varlığı bacını da asəbəyə çevrilir. Artıq burada malın bölünmə şəkli bir fərqli olur. Malların bölgüsünə gəldikdə isə Uca Allahın izni ilə
gələn dərslərimizdə bunları cədvəllər üzərindən hər bir varisə hansı şəkildə mal düşür, onu göstərməyə çalışacağıq. Cədvəlimizdə göründüyü kimi 4 dənə, qarşımızda olan cədvəldə 4 dənə qrafik var. Bunların hər biri murisə olan varislərdir. Bağlılıqları üzərindən müxtəliflik təşkil edən varislərdir. Həmin bu varislərin cədvəllər üzərindən murisə olan bağlılıqları mərhələli şəkildədir. Əziz müsəlmanlar, murisin ortada qalan malı o demək deyil ki, bu sinifin hamısının arasında bölünəcək. Bu yanlış anlaşılan bir termindir. Murisin malı varislər arasında mərhələli şəkildə bölünür. Əgər murisin malını götürəcək, qalıq malı götürəcək bir varis varsa, digərləri hökmdən düşür. Bəs biz bunu necə biləcəyik, necə tənzimlənir? Bunun üçün cədvəllərə baxacaq. Bu tənzimlənmə 3 şəkildədir. Həmin bu cədvəllər murisin varisləri arasında bölgünü tənzimləyir. 3 şəkildə dedik ki, bu cədvəllərdən murisin varisləri pay götürür. Birinci cədvəlimiz qurbu cihətdir. Yəni, varisə ən yaxın olan cihət, varisə ən yaxın olan yön. Bu yön sıralaması iləndir. Əgər cədvələ diqqət etsək, murisin furu deyilən varisi, yəni alt hissəsində olan furu deyilən varisi, cədvəl içərisində ən güclü olan cihət yönündən murisə ən yaxın olan varisdir. Əgər furu dediyimiz sinifdə murisin oğlu varsa, digər bütün cədvəldəki varislər mirasdan məhrum edilir. Murisin oğlunun varlığı babanı, əmini, qardaşı, bacını, yəni bütün varislərin hər birini mirasdan məhrum edir. Bir tək usul babında olan atanın olması, oğul və atanın bir yerdə olmasına gəldikdə isə, ata əgər tək olarsa və bu cədvəldə göründüyü kimi oğulla bir yerdə gələrsə, oğul və qız malın qalıq hissəsini aldıqdan sonra ata fərz payı olaraq 1/6 payını götürəcək. Əgər qalıq mal qalmazsa, hətta ata belə mirasdan məhrum edilir. Lakin ata ilə ana bir yerdə olarsa, yəni ana da sağ olarsa, ata da sağ olarsa, o zaman ata və ana mirasdakı fərz payını götürür. Bundan sonra qalıq pay oğul və qız arasında qıza 1, oğula 2 pay nisbətində bölünür. Digər cədvəldə olan varislərin heç biri mirasdan pay ala bilmir. Bu, oğlun varlığı ilə digər varislərin mirasdan məhrum edilməsidir. Buna qurbu cihət deyilir. İkinci xəttimiz, buna digər bir misal versək, usul xətti. Əgər misal üçün murisin oğlu yoxdur, atası var. Ata xətti var, usul xətti dediyimiz. Bu zaman ata, atanın varlığı, əmini, bacını, qardaşı, babanı, bütün bunların hər birini mirasdan məhrum edir. Atanın yoxluğu isə babanı ata yerinə keçirdir. Əgər murisin atası yoxdursa, babası atasının yerinə keçir, atanın hökmünü alır, atanın yerində olaraq bütün qalıq malı götürür və digər qohumları mirasdan məhrum edir. Bu şəkildə, əgər murisin misal olaraq furu olan oğlu yoxdursa, usul qrafikində olan ata yoxdursa, bu zaman növbəti 3A, 3B işarələdiyimiz cədvəl, doğma bacı, qardaş, ata 1, ana ayrı, qardaş, bacı murisin mirasını götürür. Murisin mirası doğma qardaş, bacı, ögey qardaş, bacının arasında bölündüyü təqdirdə əmilərə mirasdan heç bir pay çatmır. Əgər murisin nə furu sinifindən oğlu, nə usul sinifindən atası, babası, nə də doğma qardaş, bacı, ögey qardaş, bacı sinifindən heç kəs yoxdursa, bu zaman murisin malı əmiləri arasında bölünür. Əmiləri, doğma əmi, ata 1, ana ayrı əmi arasında bölünür. Yəni, göründüyü kimi cədvəl bir-birini mərhələli şəkildə qüvvədən salaraq mirasdan pay götürür. Bir qrafikin içərisində 2 murisə yaxın olan varis varsa, bu necə tənzimlənir? Buna qurbu dərəcə deyilir. Qurbu dərəcə nə deməkdir? Misal üçün, murisin furu cədvəlindən oğlu və oğlunun da oğlu var. Murisin həm oğlu var,
onun oğlunun da oğlu var. Bu zaman Murisin oğlu öz oğlunu mirasdan məhrum edir. Və yaxud da usul cədvəlində Murisin atası da var, babası da var. Atanın varlığı öz cədvəlində olan digər cədvəllərdən üstün sayılsa da belə babanı mirasdan məhrum edir. Eləcə də Murisin doğma qardaşı varsa, o cədvəldə olan qardaşının oğlunu mirasdan məhrum edir. Həmçinin Murisin əmsi varsa, əmsi oğlanları mirasdan məhrum edilir. Buna qurbu dərəcə deyilir. Bir də var ki, qurbu qarabə, yəni qohumluq baxımından Murisə daha yaxın olanlar. Bunlar xüsusən doğmalıq və ögeylik yerində zikr olunur. Əgər Murisin nə oğlu var, nə onun oğlu var, nə atası var, nə babası var. Sadəcə kim var? Doğma qardaş bacısı var, ögey qardaş bacısı var. Bu zaman miras ilk öncə doğma qardaş və bacının arasında bölünür. Əgər doğma qardaş bacı olmazsa, mərhələli şəkildə miras ata bir, ana ayrı qardaş bacının arasında bölünür. Əgər onlar olmazsa, miras əmilər arasında bölünəcəksə, bu zaman doğma əmi ögey əmidən öncə mirasdan payını götürür. Mirası doğma əmi götürür və ögey əmi mirasdan məhrum edilir. Həmin gördüyümüz bu çərçivə asabə sinifini bizlər üçün açıqlayan bir çərçivədir. Bu çərçivə içərisində olmayan, amma Murisə varislik qohumu olanlarsa, ya fərz payı sahibi olaraq növbəti cədvəldə gələcək və yaxud da zuvul ərham dediyimiz digər qohumlar olaraq başqa bir növdə zikr olunacaq. Bu cədvəl əslində bu qədər sərhədli deyil. Bu cədvəl böyüyə bilər. Murisin əmləri də yoxdursa, əmsi oğlanlarına baxılar, o əmsi oğlanları yoxdursa, zuvul ərham digər qohumlara baxıla gedər. Sadəcə ən çox zikr olunan asabə sinifi bunlar olduğundan dolayı cədvəlimizi bununla yekunlaşdırmağa çalışırıq. Əziz müsəlmanlar, miras dərsi sözsüz ki, hər dəfə qeyd edirik ki, çətin dərsdir, ağır dərsdir. Burada terminlər, hər biri bir-birinə çətin görsənən terminlər var, bir-birinə yaxın olan bölgülər var ki, insanları çaşdırır. Məqsədimiz bu fardul kifayə olan elmi, yəni insanlara ehtiyac yarananda vacib olan bu elmi biriləri tərəfindən öyrənilib, ehtiyac anında ümmətə öyrədilməsi üçündür. Doğru Allahdan, yanlış məndən və şeytandandır. Allah hər birinizdən razı olsun. أليس الله بكاف عبدا